أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Sual çıxa bilər ki, yəni biri soruşsa ki, lövhül məhfuzu kim yazıb? Lövhül məhfuzu Allah özü yazıb, yoxsa başqası? Sual. Cavab odur ki, cavaba keçməmişdən qabaq, ümumiyyətlə Allahın yazmaq sifəti varmı? Sual. Yəni, lövhül məhfuzu kim yazıb, onu danışmırıq indi. Əvvəl öyrənə görək ki, Allahın yazmaq sifəti var yoxsa yox, ümumiyyətlə. Yəni, Allah yazırmı? Cavab odur ki, hədisdə gəlib ki, Adəm Musa əleyhissələmə xitab edərək deyir ki, Adəm Musa peyğəmbərə xitab edərək deyir ki, Allah sənə Tövratı öz əli ilə yazdı. Allah sənə Tövratı öz əli ilə yazdı. Deməli, bu hədis göstərir ki, Allah yazır. Yəni, Allahın yazmaq sifəti var. Aydındır? İndi sual çıxır. Allah lövhül məhfuzu öz əli ilə yazıb, yoxsa yox? Cavab. Cavab xeyr. Lövhül məhfuzu Allah öz əli ilə yazmayıb. Lövhül məhfuzu yazan qələmdir. Aydındır? Allah təbaraka və təalə qələmə əmr etdi ki, yazsın, qələmdə yazdı. Deməli, əmr edən Allah idi, yazan qələm. Başqa sual. Qədər nə vaxt yazılıb? Yəni, lövhül məhfuz nə vaxt yazılıb? Sual. Cavab. Lövhül məhfuz qələm yaradılanda yazılıb. Allah təbarəkə və təalə qələmi yaratdıqdan sonra qədər yazıldı. Yəni, lövhül məhfuz yazıldı.